Özünüzü təqdim edin. Şabalı Birhan Rafo. Hər hansı siyasi partiyanın üzvüsünüz mü? Yox. Siz təzyiqin hansı növünə məruz qalmışsınız? Ana bunlara təzyiq. Neçə dəfə təzyiqə məruz qalmışsınız peşə? Bir dəfə. Oktyabr 1998-ci il prezident seçkiləri. Polis mayoru tərəfindən fiziki zorakılığa məruz qalmamı həmin axşam Aynes telekompaniyası efirdə göstərmişdi. Etibar Məmmədov aksiya. Həmin aksiyada mən və politolog Leyla Əhmədova, Amerikadan olan bir politolog, biz elə birgə həmin aksiyada, yəni mən jurnalist kimi, onlar da bir qonaq kimi iştirak edirdilər. Azərbaycan yaşadığı qarşıda tamamilə gözlənilmədən hücum oldu. Mən yanımda da ki, diktafonu ancaq böyle qoltuğuma qoyar dedim. İki təhlil vurdular. Bir təhər özümü yolun qırağına saldım. Reportör Bezbraniyec müraciət eləmişdi Bakı şəhər baş prokurorluğuna. Orada cinayət işi qaldırılmışdı. İkinci bir tərəfdən həmin vaxtda Bilimlər Akademiyası metrosunun yanında deputat Şadman Hüseynov Azərbaycanda ilk dəfə idi ki, deputatı döyürdülər. Bunun şəkillərinin müəllifi mən idi. Təqribən 7-8 kadr çəkmişdim. İçərisindən ancaq ikisi. Çünki vuruldular. Biz istintaqda mən və Şadman Hüseyin bir sağa vurmuşduq. Bizi hətta Respublika xəstəxanasında müayinə etdilər. Diagnoz qoymuşdular ki, təzyiqə məruz qalır. 1999-cu ilin aprelin sonuna can istintaq getdi. Həmən polis nəfərini tapmaq mümkün olmadığından ona görə iş xitam olunur. Siz bu zaman hazırda informasiya vasitəsində çalışırdınız? Turan. Sizin vəzifəniz nə idi? Reportör idi.